O bir yaxınlarda iki dənə paduşka alıbdı. Mühərik yastıqlarını iki dənə alıbdı. Bak bir dənə sağ, bir dənə sol. İkisini də alıbdı. Lenförder firması ilə alıbdı. Baxın, heç bu Lenförderin heç bir nə işarəsi, nə logosu, nə adı, familiyası yoxdur. Bak 130, neçə manat alıbsınız? 150 manat alıblar saxta. 150 manata Lenförder saxta. Lenförder niyə gəlib bu işlərlə məşğul olmur? Bu saxtalıqların qabağını alır, almır, başım çıxmır. Ki qaytarıb, aparıb, qaytarıb mağazaya. Deyib ki, bunda demək olar titrəmə var, drajeniya var. Göndərib ki, mağaza öz ustalarına ki, aparın, baxsın görək nəyi var. O da aparıb, həmin bu, deyib ki, Karıbkan paduşkası xarabdır. Karıbkan paduşkasından da. Karıbkan paduşkasını tərsinə salıb, baxın. Heç belə yerinə gəlmir Karıbkan paduşkası, tamamilə tərsinə salıb. Bu da ustalar, bu da gələcəyin ustaları. Elə ustalarımız qədər də, elə həkimlərimiz də bu günlərdir.